Salam əziz və dəyərli izləyicilərim. Bugün bir video çəkəcəm. İsveçdə yaşayan azərbaycanlılarla bir ortaq qərara gəlmişik. Bütün Avropa ölkələrində bu şərəfsizlərin səfirliyinin qarşısında aksiya keçirilir. Biz də İsveçdə bunu davam etdirmək qərarına gəlmişik. Hal-hazırda da Stockholm şəhərinə yola düşmüşəm. Gördüyünüz bu bayraq, bu mənim şərəfim, bu mənim ləyaqətim, bu mənim qeyrətim. Bayraq üçün hər şey eləməyə hazırıq, hər şey eləməyə hazırıq. Və bunu da ondan səfirin qarşısında, ondan təcavüzkarlığına qarşı bir aksiya keçirdirik, etiraz edirik və oradan ətraflı video çəkib sizinlə bölüşəcək. İndi Stockholm'dayıq. Gördüyünüz arxadakı bina İsveç kralının yəni oturduğu binadır. Sol tərəfində hökumət binasıdır. Yəni dövlət buradan idarə olunur. Bizdə maşallah azərbaycanlılarımız hamımız toplanmışıq bu yerə. İndi birazdan mitingimizə başlayacağıq. İnşallah ətraflı dolğun videolar çəkib sizinlə bölüşəcəm. Ən mərkəzi küçələrindən, ən mərkəzi küçəsindəyik, ən birincisindəyik. Sadəcə biraz polislə anlaşılmamazlığı var. Məlum səbəblərdən, koronavirus pandemiyası səbəbindən 50 nəfərdən artıq qrup halında toplaşmağa icazə vermirlər. Və diaspora işçiləri də qərara gəldi ki, azərbaycanlılar iki qrupa bölünsələr, həm daha yaxşı olar, həm də yəni, aksiyamızı da normal dinç şəkildə həyata keçirdə bilərik. Baxın dostlar, yəni, gözlədiyimizdən daha artıq, yəni, bəlkə də 100-dən çox azərbaycanlarımız bir yerə toplaşıb. Balıca vətənpərvər nəvələrimiz var, balıca körpələrimiz var, ailəsindən gələnlər var. Amma ayrı-ayrılığında təşəkkür edirəm. Sözünə qərarımızı keçim, açıqlayım. İlk öncə Azərbaycan Respublikasının dövlət himni ilə toplantımızı açıq elan edirik. Bir dəqiqəlik sükutumuz var. Bəyanət hazırlanıb və bu bəyanət hər yarım saatdan bir səsləndiriləcək. Bəzi çıxışlarımız var. Daha sonrasında şüarlar səslənəcək. Və əsgərlərimizə dəstək toplantımızı isə Qarabağ şikəstəsi ilə bitirəcəyik. İndi isə Azərbaycan Respublikasının dövlət himni. Thank you.
teşekkürler. İndi ise şehitlerimizin ruhuna bir daha gelip buyurun. Teşekkürler. İndi ise size dediğim kimi beyanat okumak istedim İsveç dilinden. Den tolfte juli Armenien har brutit mot en vapenvilaavtalet mellan Azerbaijan och Armenien och har attackerat azerbaijanska territorium kallat Tovuz. Azerbaijanska armén försvarade Azerbaijans gränser och det civila samhället som bor i attackerade områdena. Under pågående skjutningar dödades azerbaijanska general, några azerbaijanska officerare som hade höga positioner, soldater och även en 76-årig civil person. Vi azerbaijaner som bor i Sverige ser jätteallvarliga utveckling i konfliktområden. Azerbaijans territorium Karabakh är under Armeniens ockupation i 28 år. Mer än 1 miljon azerbaijanier är flyktingar i sitt eget land över 28 år. En ny generation har växt upp som flyktingar, vilket bryter mot all mänskliga rättigheter. Folkmordet som armeniska beväpnade styrkor gjorde mot civila människor i staden Khojale den 26 februari 1992 är ett brott mot mänskligheten. Och nu vill Armenien ännu mer ha konflikt, vilket resulterar i krig igen. Områden Tovuz som Armenien attackerar och vill ockupera nu ligger flera hundra kilometer bort från Karabakh och har ingen koppling till Armenien på något sätt. Då är frågan, mina vänner, vad har Armenien för intresse? Och varför börjar Armenien ett nytt krig och attackerar Tovuz? Armenien gynnas inte av att öppna en andra front i Azerbaijan. Det kommer bland annat påverka deras drabbade ekonomi. Dessutom gynnar det inte Azerbaijan att öppna en ny front när 20% av landet redan är ockuperat av Armenien. Angreppet hade i sådana fall skett i de ockuperade territorierna än att angrepp i en distrikt Tovuz som inte har någon anknytning till Nagorno-Karabakh och de två distrikten. Baku, Tbilisi, Seyhan, BTC, Pipeline har byggt i Azerbaijan och går bland annat genom Tovuz. Utöver involveras Georgien, Turkiet och British Petroleum BP. De involverade i projektet skulle inte gynnas av en sådan konflikt då Tovuz är en av 13 distrikt i Azerbaijan där rörledningen finns. Det finns däremot andra intressenter som är utanför projektet, vilket är bland annat Ryssland och Iran. Rysslands inflytande försvagas i Kaukasien på grund av projektet och gör alltid sin makt för att försvaga Azerbaijans förhållanden med andra länder. Armenien utnyttjas av Ryssland, dels för att Ryssland har militärbaser i Armenien och dels för att det redan finns en existerad konflikt mellan parterna. Allt visar på att Ryssland gynnas av dagens konflikt och gömmer sig bakom Armenien. Alltså, konflikten har större anledning såsom Armenien, Ryssland, Irans strategiska partnerskapsintresse mot Azerbaijan, Georgien och Europaintressen. Efter 28 års tystnad från alla internationella fredsorganisationer, från FN, från EU och andra länder och organisationer som har börjat Armenien angående ett nytt krig mot Azerbaijan, en ny ockupationsplan tillsammans med sina allierade.
FN säkerhetsråd resolutioner 822, 853, 844 och 884 ignorerats fullständigt av Armenien och andra länder samt organisationer. Ett nytt krig mellan Azerbaijan och Armenien kan ge start till nya stora konflikter och oroligheter i Kaukasien. Vi vill att Sverige, som ett fredvänligt land, ska reagera tillsammans med andra europeiska länder och internationella fredsorganisationer för att göra ansträngningar för att vidta nödvändiga åtgärder. Genomföra brådskande åtgärder för att Armenien ska lämna ockuperade azerbaijanska territorium Karabakh i sin helhet och stoppa Armeniens attacker på Tovuz-området. Detta nya krig som påbörjats av Armenien nu bevisar igen att det är staten Armenien som ockuperat azerbaijanska territorium Karabakh. Azerbaijanska folket hade tålamod i 28 år, mina vänner, 28 år, och ville att konflikten löses på ett fredligt sätt. Azerbaijansk folk hade förtroende för internationella fredsorganisationer, för FN, för EUs fred och säkerhetsråd, och detta förtroende har azerbaijanska folk fortfarande. Vi har ett hopp fortfarande. Men när Armenien börjar ett nytt krig och vill ockupera ännu mer områden, dödar ännu mer azerbaijaner, då kommer azerbaijansk folk använda sin rätt och försvara och befria sina territorier. Tack så jättemycket. Azerbaycan askeri! Azerbaycan
Sultan'a kurban deyip Allah'a ismarladık. Ve temeli yetiştirip bu ellere yolladık. Bu sultan'a kurban deyip Allah'a ismarladık. Boş oturma çalış dedi, hidmet eyle vatene. Sürüm sana halal olmaz, sen başaysan düşmene. Boş oturma çalış dedi, hidmet eyle vatene. Sürüm sana halal olmaz, sen başaysan düşmene. Mahşileri, hey mahşileri, Azerbaycan olsun Ozan askeri. Değerli Azerbaycanlılar, vatanımızda giden prosesler vatanımızda giden proseslerle bağlı burada çoklu çıkışlar var. Ben başka bir meseleye toplanmak istiyorum. İsveç'te çok cesaretli, mert, yeni nesil yetişir. Azerbaycan'ın yeni nesli yetişir. Biz onlara destek olmalıyız. Değerli gençlerimiz, hamınızı hoş gördük içerimizde. Biz sizinle fakr ediriz. Çok sağ olun, var olun. Teşekkürler Nadir Bey. Şimdi ise şuarlarımız var. Şuarlarımız kim seslendirir? Buyurun. Karabağ bizimdir, bizim olacak. Karabağ bizimdir, bizim olacak. Karabağ bizimdir, bizim olacak. Stop Armeniska vandalist! Stop Armeniska vandalist! Stop Armeniska rechut! Stop Armeniska terror! Stop Armeniska terror! Karabakh evot! Karabakh evot! Karabakh evot! Karabakh evot! Karabakh bizimdir! Karabakh bizimdir! Şehitler ölmez, vatan bölünmez! Şehitler ölmez, vatan bölünmez. Karabağ is Azerbaycan. Karabağ! Bir terörist! Bir terörist!
Edirlər. Videolarda təəssüf olsun ki, İsveçcə danışırlar, yəni Azərbaycanla həm yerlərimiz başa düşmürlər. Yəni burada əsas bizim amalımız, məqsədimiz İsveçlilərə çatdırmaqdır ki, yəni ermənilər Azərbaycana qarşı etdikləri haqsızlıqlar bütün baş verənlərin hamısını İsveçlilərə çatdırmaqdır ki, yəni o səbəbdən İsveçcə danışırlar. Thank you.
onlar gitmeden önce sadece 5 saniye Ayda Hanım'a ben öz teşekkürümü bildirmek istedim. Dün 7 müdürlük ya ben de bakıyorum. Ya 7 saat evvel taddeyi sen Azerbaycan'ın kvinna değilse her mesele var. Taksi 7 müdürlük. Ermeniler Qarabağda Tepkala meşesinde bir araç kesende 2 milyon Azerbaycanlı azadlık meydanına yığışdı. Bugün de yığışır. Onda bizim diasporamız yok idi. İndi dünyanın her yerinde Ermeni çiftlerinin karşısında yığışır Qarabağı talep edin. 30 ilde yeni nesil yaranıp bakın. Bizim yaşıtlarımız değil, 50 yaşında değil, gençler Qarabağı istiyor. AFET, BMT, Ermenistan, Rusya, İran. Yani Ermenistan dalında duran devletler bilmelidir ki Azerbaycan halkı bu tevhülükle Qarabağı istiyor. Bu bir mesele. İkinci, Ermenistan yaranma, devlet gibi yaranma bugüne kadar beyrakan hukukun kaydalarına uygun olarak hiçbir konuşunun prinsipine mehal koymuyor. Serhatlarımız deseler ve pozuk. Bugün tek çekimiz yok, Gedebey, Kazak ve diğer serhat yöktelerimiz kurulmaktadır. Ve Nakhçıvan da burada dahil olmanda ben sohbeti çok uzatmayacağım. Yalnız esas adetimi üç grupuna vermek istiyorum. Vakti uzatma. Ya sulh yoluyla bunun halli ya da öz misyanı bırak geçsin. Daha bu halkı aldığımı bilmeyeceksin. Biz sulh istiyoruz. Biz Türkler sulh taraftarıyız. Savaş istemiyoruz. Ama yadında sakla. 30 yıl bundan kadar Azerbaycan ordusu yok idi. Bugün bizim ordumuz da var, silahımız da var. Lazım gelse Qarabağı başka yoldan alacağı. Eşit bunu. Yaşasın Azerbaycan! Bir daha sizi seslendirelim. Yaşasın Azerbaycan! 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 Qarabağ bizimdir, bizim olacaq! Qarabağ bizimdir, bizim olacaq! Can demişim torpağına Can demişem, suyuna mercan, mercan demişem, suyuna mercan, mercan demişem. Canımı kurban, kurban demişem. Canımı kurban, kurban demişem. Gözüm canım, hey Azerbaycanım, hey gözüm canım, hey Azerbaycanım. Can, can, can Azerbaycan. Can, can, can Azerbaycan. Çok bülbülüm var Qarabağında, çok bülbülüm var. Ağlamda şirin tatlı dilim var. Ağlamda şirin tatlı dilim var. Türkistan kimi böyle yerim var. Türkistan kimi böyle yerim var. Ay gözüm canım, hey Azerbaycanım. Ay gözüm canım, hey hey Azerbaycanım. Can, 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 Azerbaycan. Can, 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 Azerbaycan. Can, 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 Azerbaycan.
Şerbet dağladı, ıvaklarım şerbet dağladı. Arzularımız hele dağladı, arzularımız hele dağladı. Tabrizim gözü gözü yolladı. Ay gözüm canım, hey Azerbaycanım, ay gözüm canım, hey Azerbaycanım, can Azerbaycan, can Azerbaycan, can Azerbaycan. Tədbirin sonu çatdı. Bir Azərbaycanlı olaraq əlimizdən yəni gələn budur. Buradakı Azərbaycanlılar olaraq yəni haqsızlıqlara qarşı etirazımızı belə bildirdik. İnşallah Allahdan ümid eləyək ki, torpaqlarımız azad olunacaq və biz belə tədbirləri, belə toplaşmaları inşallah Qarabağımız eləyəcək. Sonda hər birinizə təşəkkür edirəm izlədiyiniz üçün. İmkan daxilində kanalıma abunə olun, videoları bəyənin və aşağıda Facebook və Instagram səhifələrimi də qeyd edəcəm. Mən oradan da izləyə bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm.